Tutaq ki, ümumi müəllimlər otağında oturub, o səsin küyün içərisində müəllim nə qədər keyfiyyətli planlaşdırma apara bilər. Maddi cəhətdən stimullaşdırma məsələsi də var. Yəni müəllimin maaşının kifayət qədər olması ki, o müəllimin artıq fikri başqa yerdə qalmasın. Salamlar, hər vaxtınız xeyir olsun. Studiyada mən Əminə Tüqanayeva, EduAspektlə təhsil haqqında danışmağa təkrardan xoş gəlmisiniz və bugünkü qonağımız Rəqsanə xanımdır. Rəqsanə xanım, xoş gördük sizi. Xoş gördük, xoş gününüzə gələk. Çox sağ olun. Necəsiz ay Rəqsanə xanım? Yaxşıyıq. Gözəl aydır, may ayıdır, çiçəklər, hava günəşli və ovqatımız xoş və belə də gözəl bir məclis deyək də, birlikdə bir aradayıq və gözəl işlərdən danışacağıq. Ümid eləyirəm. Ona görə əhvalım çox yüksəkdir. Dəvətiniz üçün çox təşəkkür edirəm. Siz gəldiyinizə görə çox sağ olun. 1996-cı ildən bəri fəaliyyət göstərən, artıq 30 illiyi bitmiş olan bir müəllim təşkilatına rəhbərlik edirsiniz. Mən sizi bir qədər tanıyıram və istəyərdim ki, həm bizi izləyənləri sizin tanıması üçün bir qədər özünüz haqqınızda məlumat verərsiniz başlamazdan əvvəl. Çox təşəkkür edirəm. İxtisasca ingilis dili müəllimiyəm. Azərbaycan Dillər Universitetini bitirmişəm fərqlənmə diplomu ilə. 17 il həmin universitetdə bitirdiyim universitetdə çalışmışam və sonradan Böyük Britaniya hökumətinin təqaüdü ilə Böyük Britaniyanın Leeds Universitetində təhsil üzrə magistr dərəcəsinə yiyələnmişəm. Və sizin də qeyd elədiyiniz kimi 96-cı ildə bir qrup ingilis dili müəllimi ilə birlikdə Azərbaycan İngilis Dili Müəllimləri Birliyini təsis etdik və həmin ildə də rəsmi qeydiyyatdan keçdi və o gün bugündür ki, könüllü şəkildə digər işlərim var təbii ki. Onların yanı sıra mənim ən çox sevdası olduğum müəllimlik peşəsinin bu təşkilat vasitəsilə dadını doya-doya çıxarmağa çalışıram. Kimlərə dərs tədris eləyirsiniz? Şagirdlər, tələbələr və onların təcrübəniz nə qədərdir? Dediyim kimi 17 il Azərbaycan Dillər Universitetində dərs dediyim üçün tələbələrlə çox sıx əməkdaşlığım olub və mənim tələbələrlə işləyəndə belə bir amalım var idi. Mən onlara deyirdim ki, təkcə bilikli insan olmaq kifayət deyil. İnsan olmaq da lazımdır. Çünki siz küçədə yeriyəndə, hər hansı bir yerdə sizin alnınızda nə ixtisasınız yazılır, nə vəzifəniz yazılır. Sizə bir insan olaraq kənardan dəyər verirlər. Yəni ona görə də sağ olsun tələbələrim hər zaman bunu özlərindən necə deyim bir amal elədilər və bu gün tələbələrim çox gözəl yerlərdədirlər və onlarla mən sonsuz fəxr edirəm. Sonra da elə qismət gətirdi ki, orta məktəbdə təhsil pilləsində, yəni orta məktəb təhsil pilləsində direktor vəzifəsində işlədim və məktəb şagirdləri də sıx yaxından təmasım oldu və onları da gələcəkdə çox yaxşı yerlərə gəlməsi üçün həm mütəxəssis olaraq, həm də dediyim kimi gözəl Azərbaycan vətəndaşı olaraq ümid eləyirəm, belə düşünürəm ki, bir toxunuşlarım oldu. Birbaşa ola bilər ya da ki, onlara dərs deyən müəllimlər vasitəsilə ola bilər. Biraz belə baxanda hardasa bəlkə də təvazökarlıqdan biraz uzaq çıxa bilər, amma qürur duyacağım momentlər var ki, mən bunları etdim, amma əlbəttə ki, daha çox etməyə ehtiyac var hələ də. Hal-hazırda bəs? Hal-hazırda sözün düzü müstəqil şəkildə fəaliyyət göstərirəm. Konkret heç bir yerdə çalışmıram. Daha çox Azərbaycan İngilis Dili Müəllimləri Birliyinə yenidən fokuslanmışam ki, müəllimlərimizin peşəkar inkişafı üçün, yəni ömür nə qədər vəfa edəcəksə, o qədər mən yenə də yardım etməyə, dəstək olmağa çalışım. Həm də bilirsiniz, müəllimlərlə birlikdə olanda biz elə bir dövrdə yaşayırıq ki, artıq dəyişikliklər az qala anbaan baş verir. Yəni həm mən onlara öz təcrübələrimi paylaşım, həm də onların gənc bacarıqlarından mən də faydalanmış olum. Yəni geridə qalmayım. Hər zaman öyrənmək mənim bir amalım olub. Yəni bunu indi də hər zaman yaşamaq istəyirəm. Rəqsanə xanım, son olaraq bunu qeyd etdiyinizə görə mövzumuza buradan daxil olmaq istəyirəm. Məmnuniyyətlə. Mənə elə gəlir ki, bizdə təhsil sferasında təcrübəli müəllimlərin 30 il, 40 il, 50 illik çox yaxşı təcrübəli olan və özü də sübut eləmiş müəllimlərin təcrübəsinin sistemli şəkildə gənclərə köçürülməsi yoxdur o qədər də. Siz nə düşünürsünüz? Bu boşluğu görə bilirsiniz?
Bu boşluq hal-hazırda mövcuddur. Bəli, çox haqlısınız ki, belə bir boşluq var. Bilirsiniz necədir? Ümumiyyətlə biz də gənc olmuşuq da. İnsan gənc olanda elə bilir ki, elə hər şey gənclərin əlindədir. Onların enerjisi var, potensialı var, gələcək üçün onların fürsətləri var və s. Onlar ona görə daha çox meydana atılırlar, amma düşünmürlər bəzən ki, ümumiyyətlə həyatda təcrübə qazanmaqdan ötürü yaşlı nəsillə, orta yaşlı nəsillə mütləq təmasda olmalısan sən. Çünki onların artıq bəlli bir qazandıqları həyat təcrübələri var. Universitet belədir ki, səni əvvəlcə öyrədir. Ümumiyyətlə məktəb, universitet, sonra imtahan eləyir. Amma həyat səni əvvəlcə imtahan eləyir, sonra sənə öyrədir. Sən o imtahanlarından, o yıxılmaqlarından bir özünə nəticə çıxarırsan və bunlar da asanlıqla əldə olunmur təbii ki. Və gənclərə tövsiyəm odur, istər hansı vəzifədə olmasından asılı olmayaraq ki, yaşlı nəsli təqaüdə göndərmək üçün tələsməyin. Çünki o yaşlı nəslin içərisində çoxlu cövhərlər var, çoxlu incilər var ki, onlar hələ də yararlıdırlar, bacarırlar. Məsələn, bizim sıralarımızda 87 yaşında bir müəllimə var, Bakı Slavyan Universitetinin müəlliməsidir. Mən onun məmnuniyyətlə adını çəkəcəm, Janna Əliyeva. Siz təsəvvür edin, demək olar ki, bizim təşkilat yaranandan o bizim sıralarımızdadır. Bu insan harda bir təlim varsa, ora mütləq gedir və getməklə qalmır. Onu eyni zamanda gedir öz kafedrasında müəllim yoldaşlarıyla da paylaşır. Baxın, öyrənmək budur, ömür boyu öyrənmək budur. Yəni biz müəllim olaraq ömür boyu öyrənməyi özümüzə vərdiş etməliyik. Ona görə də gənclər də ömür boyu öyrənən yaşlı, orta yaşlı təbəqədən müəllimlərdən mütləq onlara fürsət verib onlardan öyrənməlidir. Əla. Mən sizlə tamamilə razıyam bu hissədə və sırf sistem səviyyəsində, məsələn, məktəblərə müəyyən metodistlər və s. göndərilir. Mənə elə gəlir ki, ən ideal bəlkə də metodistlər elə bu müəllimlərdən çıxar. Onların yeni gəlmiş bilgilərlə silahlandırmaq və köhnə bilgilərindən birlikdə məktəbdə. Məsəl üçün bizdə məktəbdə deyəsən o mentorluq sistemi çox da deyil. Sadəcə universitetdən sonra, universitet vaxtı 3 aylıq təcrübə keçirik. O müddətdə hansı müəllim olacaqsa yanımızda o müəllim olur, amma bunun davamı sırf mentorluq formasında yaxşı bir şəkildə təşkili məncə yoxdur. Daha uzun müddətli olmalıymış kimi gəlir mənə. Ən azından 1 il, 2 il universitetin bakalavrını mənə elə ki, məktəbdə keçməlidir. Belə sistemlər də var. Əslində Sovetin bu təcrübəsi vardı. Sovet dövründə, məsələn, mən Sovet dövründə ali təhsilimi almışam. Bizdə 3 il passiv pedaqoji fəaliyyət olurdu. Məsələn, biz məktəblərə gedirdik, yay vaxtı pioner düşərgələrinə gedirdik ki, oradakı fəaliyyətlərlə tanış olaq, uşaqlarla təmas olaq. Baxmayaraq ki, universitetdə bizə yaş psixologiyası, ümumi psixologiya tədris olunurdu. Onunla yanaşı bir var nəzəri biliklər, bir də var ki, praktik biliklər. O praktik biliklərlə nəzəri biliklərin vəhdəti üçün bizə o fürsətlər verilirdi və artıq 3-cü, 4-cü, 5-ci kursda üzr istəyirəm. O vaxt çünki 5 illik idi təhsil. 4-cü, 5-ci kursda isə bizə artıq aktiv məktəblərə təhkim edirdilər konkret və universitetdən bir müəllim bizim üzərimizdə rəhbər olurdu. Məktəbdən də konkret bir müəllimi ayırırdılar və biz girib dərslər keçirdik. Məsələn, düzdür, mütəmadi keçməsək də, məsələn, deyək ki, ayda bir dəfə, olduğumuz müddətdə bir neçə dəfə. Məsələn, mən fəxr edirəm, yadıma gəlir ki, hal-hazırda Bakının 143 nömrəli məktəbidir. Həmin məktəbdə mən pedaqoji təcrübə keçmişəm və o pedaqoji təcrübə mənə çox böyük məktəb oldu. Oradakı müəllimlərdən öyrənmək, oradakı şagirdlərlə necə sinifə necə girəcəksən. Çünki bu gün birdən-birə gənc kadrı məktəbə buraxanda, çünki gənclərimiz də heç məktəb şagirdlərindən fərqlənmirlər də belə baxanda. Bəli. Onların sinifin idarə olunmasında çox böyük problemlər yaşayırlar. Hə, bəli, nəzəri bilikləri bəlkə kiminsə də güclü ola bilər, amma praktikada o nəzəri biliklər özünü nə qədər doğrultmalıdır. O müəllim özünü necə tapmalıdır. Ondan ötürü o müəllimə sizin dediyiniz kimi mentorlar çox vacib lazımdır və universitetlər də düşünürəm ki, pedaqoji praktikanı, aktiv pedaqoji praktikanı əməli şəkildə həyata keçirməlidirlər. Mən deyim ki, məktəblərin birində direktor işləyəndə Azərbaycan Dillər Universitetindən 10 nəfər tələbəni gətirmişdilər bizə praktikaya və onlar üçün o praktika çox böyük məktəb oldu. Onlar 2 aylıq praktikada çox böyük şeylər qazandılar. Bizim müəllimlər onlara şərait yaradırdı ki, dərs də keçsinlər, onların dərslərinə müəyyən rəylər bildirirdilər və sonda da biz təbii ki, onların hər biri üçün ayrı-ayrılıqda rəylər bildirdik ki, onların hansı istiqamətdə bacarıqları gözəldir, amma haranı necə inkişaf elətdirə bilərlər. Yəni bunlar çox vacib şərtdir. Bilirsiniz nəyə görə? Çünki müəllimlik elə sıradan bir peşə deyil də. Biz evimizdə
iki evladımızı onların öhdəsindən çox həm də indiki zamanda virtual bir zamanda öhdəsindən çətin gələrkən müəllim bir sinifdə minimum 25-30 fərqli ailədən gələn uşaqlarla 45 dəqiqədə onlarla nəsə bir şeylər etmək məcburiyyətindədir. Ona görə müəllimlərə çox dəstək olmaq lazımdır. Siz danışdınız, mən hardasa paxıllığım tutdu sizin təcrübə müddətinizə və sizin məktəbinizə gələn o tələbələrə yaxşı mənada. Çünki mənim yadıma gəlir ki, mən Dillər Universitetini bitirdim, ingilis dili müəllimliyi üzrə. Son ildə, son 3 ay biz praktikada olduq. Və mənə bir mentor müəllim düşmüşdü məktəbdən. Belə elə gəlir ki, onun belə mentorluq eləmək üçün ildi ki, bilgimlə belə geri baxanda kifayət edəcək bilgiləri yox idi. Söhbət ingilis dili bilgilərindən getmirdi. Söhbət sırf sinif idarə etməsindən söhbət gedirdi. Müəllimdə sinif idarə etmə bacarığı yox idi, yumuşaq bacarıqlar yox idi, ingilis dilində xeyli geridə qalmışdı və s. və ilə ağır. Məncə deyəndə mənə gəlir ki, siz də mənim fikrimlə razılaşırsınız. Çünki indiyə qədər dedikləriniz də onu göstərir ki, müəllim olaraq bir sinifə girirsə, yaxşı silahlanıb girməliyik. Hər tərəfli silahlanıb girməliyik. Həmin pedaqoji təcrübəm sona çatanda mənim verdiyim sadəcə bir qərar oldu. Mən məktəbə dərsə getməyəcəm. Halbuki mən ingilis müəllimi idim, müəllimiyi sevirdim, amma təcrübənin sonunda nəticə bu oldu ki, mən məktəbə qəti şəkildə ayağımı qoymayacağam, çünki bura mənim üçün uyğun bir yer deyil. Problem mənə gəlir ki, bir neçə şeydir. Problemlərdən biri o idi ki, biz hər gün qeyd götürüb dəftər yazırdıq. Hamımız bir-birimizdən köçürürdük. Dünən yazdığımı bugünkü tarixlə təkrar bir 150 dəfə yazdırdım. Və baxılmırdı ki, və bizdə sorğu olunmurdu ki, və yaxud da ki, əvvəlcədən bizə meyarlar verilmirdi mənə yaxşı. Biz hansı meyarlar üzrə girdiyimiz dərsin müəllimlərin performansını qiymətləndiririk. Və bizə kim nəzarət eləyəcək, biz onu müzakirə eləyək, biz onun dərdimizi kimə deyək, nə qaydası, biz yoxlayın. Bu sistemli olmalıdır. Sonuç olaraq biz oraya gedirik, praktikadan qaçmağa çalışırıq. Heç bir şey öyrənməyərək biz o praktikanı tamamlayırdıq. Bilmirəm sistem hələ də eyni qalıbsa, bu bəlkə də ora kimi, onsuz da universitetə girəndə tələbələrin bir səs deyir ki, biz balımız bura çatıb gəlmişik, müəllim olmaq istəmirik. Geri qalan bir 10%-imiz də o təcrübədən sonra qərar verirdi ki, biz müəllim olmaq istəmirik. Belə gəlir ki, o hissə çox pis tərtib olunub. Və bundan əlavə, mən oraya gələnə kimi məndə heç bir bacarıqlar formalaşmamışdı. Hər şeydən əvvəl bayaq dediyiniz insan olmaq bacarığı. Bizə insani bacarıqlar öyrədilmirdi. Bizə düzgün qaydada yumuşaq bacarıqlar, sinif idarə olma bacarıqları, biz uşaqların hər dövr üçün fizioloji, psixoloji, bioloji hər şeyindən xəbərimiz olmalıydı. Heç nəyimizdən xəbərimiz yox idi. Biz ora bilgisiz girirdik. Və bilgisiz də qərar verib çıxırdıq. Problem bu idi bu hissədə. Təşəkkür edirəm ki, burada bir çox şeyləri vurğuluyursunuz. Sizin gəlməyiniz xüsusən də yaxşı oldu ki, həmişə mən fürsət axtardım ki, bir müəllim tapım deyib ki, o Sovet dövründən də danışırıq, bu dövrdən də danışırıq. İstəyirəm ki, Rəqsanə xanım, qəşəng bir müqayisə verin. Mən istəmirəm hansı dövr yaxşıdır deyəsiz. Mən istəyirəm ki, deyəsiz orada nə yaxşı idi, nə qaydasındaydı. İndi nə saxlansa daha yaxşı olardı və s. İstəyirəm bu iki dövrü bir-birindən bir analiz eləyək. Çox təşəkkür edirəm. Əslində təbii ki, ideal bir sistem yoxdur. Hər sistemin özünün çatışmazlıqları var, üstünlükləri var. Yəni biz üstünlüklərdən faydalanıb o çatışmazlıqları necə fürsətə çevirə bilərik? Bax biz o zaman güclü ola bilirik. Məsələn, Sovet dövründə yetişmiş bir şagird olaraq mən orta məktəbimi düşünəndə mən düşünürəm ki, Sovet məktəbi məni düzdür. Təbii ki, Sovetin güclü ideologiyası var idi. O bir mənalı şəkildə məlum məsələ idi. Amma məni bir güclü vətəndaş kimi yetişdirib Sovet. Nəyə görə deyirəm? Məsələn, indi deyirlər ki, layihə əsaslı öyrənmə. Sovet dövründə layihə əsaslı öyrənmə var idi əslində. Məsələn, mən deyim sizə necə idi. Bizim xüsusi herbari dəftərlərimiz olurdu. Müəllimlər bizə, biologiya müəllimimiz bizə göstəriş verirdi ki, gedin, tutaq ki, nə bilim, hər hansı həşəratların, onları biz tapırdıq, onları biz araşdırırdıq. Məsələn, bu həşəratın təbiətdə bunun funksiyası nədir? Bunun görünüşü necədir? Və yaxud da ki, ağaclar, müxtəlif
müxtəlif ağacları biz onları dəftərimizə yapışdırırdıq yarpaqlarını və altından yazırdıq ki, deyək ki, bu palıd ağacının düzü mən rayonda oxumuşam, bəlkə biraz daha çox belə fürsətimiz olurdu, meşələr filanlar var idi. Biz sinif yoldaşlarımızla birlikdə gedərdik o meşələrdə ağacların yarpaqlarını yığıb dəftərimizə yapışdırıb altından da yazardıq bunlar hansı ağacların yarpaqlarıdırsa və onu dərsdə müzakirə edərdik və yaxud da ki, məsələn, günəşin doğmasını, batmasını biz izləyərdik və onu müşahidə dəftərimizdə qeyd eləyərdik. Nə bilim, ulduzları müşahidə edərdik. Sonra gedərdik meşəyə gilə meyvə yığmağa və o gilə meyvələri yığıb gətirib biz apteklərə təhvil verirdik və onun vasitəsilə də müəyyən dərmanlar və s. hazırlanırdı. Və yaxud da ki, kağız qırıntısı toplayardıq, metal qırıntısı toplayardıq. Bunların hamısını ödənişsiz şəkildə təhvil verərdik ki, yəni bunlar hamısı deyim sizə ki, layihə əsaslı öyrənmədir və eyni zamanda indi müasir dövrdə deyirlər ki, komanda əsaslı öyrənmə, komanda işi, team building idi da. Yəni biz komanda şəklində sinif olaraq gedirdik, bütün bunları icra eləyirdik. Sovet dövründə mən, yəni təbii ki, o zaman biraz qapalı olduğuna görə biz dünyadan xəbərimiz çox yox idi. Biz bilmirdik ki, yenilik nədir, nə baş verir və s. Amma bizim bir amalımız var idi. Biz bilirdik ki, müəllim müqəddəsdir və müəllimin sinifdə dediyi o bir mənalı şəkildə, bəlkə də bu yanlış idi, sözsüz ki, amma valideynlər o vaxtı məktəbə bu qədər müdaxilə etmədiyi üçün valideynlər məndən inciməsinlər bu sözümə görə. Müəllimin hardasa məktəbdə həm bir avtoriteti var idi, bir nüfuzu var idi və sözü də keçirdi və şagird də bilirdi ki, məktəb ona, necə deyim, o vaxt bizim böyüklərimiz deyirdi məktəbə verəndə ki, əti sənin, sümüyü mənim və uşaqlar da məktəbdə etdikləri yaramazlıqlara görə evdə gedib onu danışa bilməzdilər. Bilirdilər ki, valideyn onu üstəlik bir də danlayacaq ki, sən də yaramazlıq elədin, sən məktəbdə məni utandırdın. Amma indi biz valideynlər olaraq yoxlamadan, yəni detalları araşdırmadan uşaq gəlir evə, tutaq ki, məsələn, bugün uşaq hansısa bir dərsdən hazır deyil, müəllim də onu bir danlayıb ola bilsin. Danlamaq təbii ki, incitmək lazım deyil. Müasir dövr motivasiya dövrüdür, daha çox həvəsləndirmək lazımdır. Amma yenə indi müəllimdir də, müəllim də ətdən sümükdən insandır, emosiyaları var. Emosiyalarını hardasa bir zəbt eləyə bilməyib, uşağı bir hardasa danlayıb, bir balaca incidibdir. Yəni yenə də ictimai şəkildə etməli deyil. Bax, bu yumşaq bacarıq dediyiniz məsələlər, müəllimlər bunları da öyrənməlidir ki, kollektiv içərisində o da bir şəxsiyyətdir. Onunla mən necə davranmalıyam ki, onu kiçik şəxsiyyət olaraq incitməyim mən onu. Mən onu böyüyəndə o travmalarla böyüməsin. Yəni o uşaq da məktəbdə olan özünün də yaramazlıqlarının üstünü, bütün hamısını atır müəllimin üstünə, gəlir evdə deyir ki, müəllim mənə bunu elədi. Və valideyn də araşdırmadan gəlir sabah məktəbə və o müəllimi də rəncidə edir, o məktəbi də rəncidə edir, hamını incidir. Burada bilirsiniz nə yaranır? Burada o zaman belə bir nüans yaranır ki, sabah müəllim də bir insandır. O öz nüfuzunu qorumaqdan ötürü sinifdə artıq hər şeyə göz yumacaq, susacaq və belə olanda da sinifdə artıq öyrənmə prosesi baş verməyəcək. Bax, siz çox gözəl dediniz ki, müasir dövrün ən böyük bacarıqları yumşaq bacarıqlardır. Bəli, o sərt bacarıqları uşaq məktəbdə müəyyən bir fənni öyrənməklə və s. onu həyatına daşıyır. Amma bəs yumşaq bacarıqlar da ona öyrədilməlidir də müəyyən bir şəkildə. Və o 45 dəqiqənin içərisində müəllim robot deyil ki, uşağa yalnız ingilis dilində, riyaziyyatda və s. sadəcə qaydaları öyrətsin. Çünki sabah bu uşaq cəmiyyətə çıxanda o ingilis dilindən ondan qaydalar eşitməyəcək. Çünki biz istər-istəməz sosial varlığıq da, ictimaiyyətin içərisinə çıxırıq. Nə bilim, istər metroda, ictimai nəqliyyatda, ictimai yerlərdə özümüzü aparma bacarığı və yaxud da ki, iş yerində daha çox kimə üstünlük verirlər hal-hazırda? Gözəl ünsiyyət bacarıqları olan, gözəl danışma, bəlağətli danışma, nə bilim, ünsiyyət qurmağı, pozitiv insanlar. Artıq cəmiyyətimiz belə şeyləri istədiyi üçün, yəni bu yumşaq bacarıqları öyrətmək çox vacibdir. Digər bir məsələ isə bugün artıq bilik əl çatandır. Uşaq hətta cizgi filminə baxaraq belə ingilis dilisini super inkişaf elətdirə bilər. Mənim şəxsi təcrübələrimdə var ki, mənim öz əzizlərim, körpə uşaqlarımız bizim indi universitetdə bitiriblər. Hətta cizgi filminə baxa-baxa ingilis dilini də öyrəniblər, rus dilini də öyrəniblər. Bu, mən məktəbin burada rolunu danmıram. Amma məktəbin burada ən böyük rolu ondan ibarətdir ki, biliklə yanaşı onun bacarıqlarını necə formalaşdırsın və onu sözün həqiqi mənasında necə. Amma bugün biraz bizim narahatçılığımız ondan ibarətdir ki, biz daha çox
kəmiyyətə köklənmişik, keyfiyyəti qoymuşuq qırağa. Məsələn, mənim məktəbimin şagirdi, mənim sinifimin şagirdi, nə bilim, 9-cu sinif imtahanından 200-ün üzəri bal topladı, nə bilim, buraxılış imtahanından 700-ün üzərində 700 bal topladı. Bununla fəxr eləyirik. Təbii ballar gözəl şeylərdir, amma o bal onun bir vəhdət halında olmayanda, bir tərəfli olanda, təkcə kəmiyyətə köklənəndə o artıq gələcək üçün o balı toplayanın özü üçün də çətin olur. Çünki sabah o iş yerində bal sistemi olmayacaq da. Bəs o bacarıqlarını necə üzərə çıxaracaq ki, onun öyrəndiyi o biliklər o bacarıqlarla birlikdə onu dəstəkləyib gözəl bir mütəxəssis eləsin. Hər kəsin say seçmə mütəxəssisi kimi tanıdığı bir adam olsun. Yəni təvazökarlıqdan uzaq olsa da siz bu proqramı həyata keçirirsiniz. Hər kəsi dəvət etmirsiniz ki, baxırsınız ki, vəhdət şəklində kimdən məndən əvvəl sizin burada bir neçə sizin müsahibiniz olubdu. Mən izləmişəm sizin proqramlarınızı. O insanlar hardasa müəyyən qədər töhfə verməyi bacarmış, öz sahələrində azdan çoxdan öz sözlərini demiş insanlardır. Yəni belə nümunələrlə biz şagirdlərə onların gələcəkdə sözün həqiqi mənasında təkcə universitet diplomu ilə fəxr etmək yox, ümumiyyətlə bir həm insan olaraq, həm də bir mütəxəssis olaraq vəhdət şəklində necə fəxr etməyi, özləri ilə fəxr etməyi bu vacib bir şeydir. Öyrətməliyik, onu da öyrətməliyik. Rəqsanə xanım, bura qonaqlarımızı dəvət edərkən daha bir kriteriya fikir verim. Onu da sizdən bölüşüm. 2 kriteriya daha doğrusu. Kriteriyaların biri budur ki, hər şeydən əvvəl o 1 saatı ki, mən burada otururum qonağımızda, mən zövq almalıyım ilk növbədə. İkinci odur ki, bu insanın daxilində müəyyən töhfə vermək dəyərini hiss eləyə bilib. Hiss eləyə bilib ki, bu insan sadəcə fənli bilmir. Sadəcə sahəsini bilmir. O, bayaq sizə dedim, o ürəyin içindən, dərindən bunun üçün bu ölkəyə bir şey, nəsə eləmək maraqlıdır. Bu insanlara nəsə eləmək maraqlıdır, bir kömək eləmək maraqlıdır. Bunlar da əlavə kriteriyalar. Çox sağ olun. Çox sağ olun dediyinizə görə. Bundan başqa biz burada tez-tez müəllim, valideyn və məktəb üç bucağından danışırıq. Sizinlə çox razıyam. Burada çox vacib bir məqamlar vurğuladınız. Bir dənə də arada kölgədə qalan bir şey olur, bu valideynlərin özləri. Biz müəllimlərin də yumşaq bacarıqlarından danışırıq. Hər kəsin də əziz valideynlər, yumşaq bacarıqlar sizə də lazımdır ki, bu müəllimlərlə, direktorla uyğun bir şəkildə bir problemi həll edə bilərsiniz. Övladlarınızdan danışa bilərsiniz. Bu yumşaq bacarıqlardan söhbət gedəndə həm də siz nəzərdə tutulursunuz. Digər bir şey, siz müəllimlərin, valideynlərin sinifə daxil olmasına danışdınız. Əvvəlki müsahibələrin birində də qeyd eləmişdim. Bizim bir psixoloq yoldaş Murad bəy olmuşdu qonağımız. Maraqlı bir statistika demişdi. Demişdi ki, Mələn xanım, son neçəsə il ərzində, 5-6 il ərzində müəllimlər və valideynlər arasında ünsiyyət çoxalıb, amma keyfiyyət azalıb. Çox pis azalıb. Mənə elə gəlir ki, burada biz valideynlərin sinifə buraxılmasında onlara bilgisiz müstəqillik vermişik. Sizin sinifə gəlmək məqsədimiz müəllimlərlə müharibə eləmək deyildi. Sizin sinifə gəlmək məqsədiniz təhsilin daha yaxşı gedə bilməsi üçün kömək eləməkdir də. Yəni neçə dəfə olub ki, getmisiniz, ay müəllimə kömək lazımdır sizə. Yəni bu sualı verən valideyn varsa yazın, zəhmət olmasa bilim kimlərdir. Yəni neçə dəfə girmisiniz? Məktəbdə nəyə ehtiyac var? Bu sinifdə nəyə ehtiyac var? Nə kömək eləyə bilərəm sizə? Və məncə bu məktəb məsələsi təkcə müəllim, valideyn və şagirdlə də yekunlaşmır. Bu da həm də cəmiyyət işidir. Məsəl üçün, mən qonşuluqda yaşayan heç bir övladlarım böyüyüb, hər kəs gedib, yəni imkanım azdan çoxdan var və yaxud da yoxdur. Mən neçə dəfə gedib həmin məktəbə demişəm ki, sizdə nəyə köməyə ehtiyac var? Bu mənə elə ki, kollektiv bir maraq olmalıdır ki, yaşadığın cəmiyyətin, ölkənin daha yaxşı bir yerə çevrilməsi üçün sən nəsə eləyirsən. Yoxsa biz daha çox günahlandırmaya meyillənirik ki, filan kəs onu yaxşı eləmədi, bunu yaxşı eləmədi. Çox sağ olun, burada bir çox nüanslar dediyinizə görə, çünki çox önəmli dediyinizin hamısı. Siz bir cümlə demişdiniz. Əvvəlcədən sizlə danışmışdıq. Müəllimin vəzifəsinin o qədər stres düşür ki, onun üzərinə o daha çox insanları məmnun etməyə çalışır, nəyə ki dərs keçməyə. Biraz bizə bundan danışın. Nəyi nəzərdə tuturdunuz?
Yenə də bayaq dediyim kimi, sizin o vurğuladığınız valideynin yumşaq bacarıqlarının inkişaf etməsi məsələsinə gələndə, məktəblərdə bu gün məktəb valideyn assosiasiyaları fəaliyyət göstərir. Yəni o assosiasiyaların üzərinə çox iş düşür. Onlar istəsələr, onlar valideynlərdə də bu yumşaq bacarıqları formalaşdıra bilərlər. Və sizin dediyiniz o məsələlər ki, yəni valideyn məktəbə gəlsin ki, mən məktəbə, bu mənim evladımın burada formalaşdığı bir yerdir də. Yəni mənim evladım burada 11 il oxuyacaq. Mən məktəbə necə dəstək ola bilərəm? Amma təəssüf biraz onu deyim ki, biraz bu məktəb valideyn assosiasiyaları formal xarakter daşıyır. Sadəcə bəzən adı olub özü olmayan və yaxud da ki, adı olanda da biraz fərqli işlərlə məşğul olan assosiasiyalardır. Əslində belə olmalı deyillər. Əslində orada tam şəkildə çünki məktəb o icmanın içərisində, o assosiasiyanın içərisində müxtəlif bacarığı olan ya da müxtəlif peşə sahibi olan valideynlər var. Məsələn, bilmirəm reklama düşər-düşməz mənim, yəni sizdə bu reklam məsələləri nə qədərdir? Hə, yəni ən son işlədiyim məktəbdə biz valideynlərlə belə işləyirdik ki, təbii ki, bu özəl məktəb idi və biz valideynlərlə belə işləyirdik ki, valideynin hansı bacarığı var? Tutaq ki, həkimdir, uşaq həkimidir və yaxud da ki, diş həkimidir. Biz uşaqlarla onların görüşünü təşkil edirdik. Onlar gəlirdilər, uşaqlara faydalı məsləhətlər verirdilər və yaxud da ki, öz klinikalarını uşaqlara aparırdılar. Uşaqlar orada görsünlər ki, dişə yaxşı qulluq eləməyəndə son nəticə nə olur, hara gedir, çıxır və yaxud da ki, sabah həkim olmaq istəyən uşaqlar, onlar üçün klinikalarda müəyyən bir təcrübələrin olsun ki, məktəb şagirdləridir. Digər müxtəlif müəssisələrə onların gedişi təşkil olunurdu ki, o uşaqlar o valideynlər vasitəsilə, valideynlər bizə körpü olurdu. Və yaxud da ki, müəyyən bir tədbirlər təşkil edirdi, xeyriyyə, iyanə tədbirləri. O valideynlər orada canla başla iştirak edirdilər, evladları ilə birlikdə və fəxr edirdilər ki, məsələn, deyək ki, satışa gətirdikləri hansısa bir bişintini mən evladımla birlikdə hazırlamışam. Yəni bu valideynin də müəyyən yumşaq bacarığını inkişaf etdirilməsidir. Valideyn təbii ki, ola bilər iş yerində o komanda bacarığı və s. amma iş yerindən kənarda, ümumi bir icmada mən bu bacarıqları necə inkişaf elətdirim? Mənim cəmiyyətə töhfəm necə olsun? Bunların üzərində də məktəb köklənə bilər. Təbii, bəlkə biz məktəbdən gözləntilərimiz çoxdur. Amma olmalıdır da. Çünki bilirsiniz necədir? Elə bir insan yoxdur dünyada ki, onun həyatına məktəb toxunmamış olsun. Yəni bu tamamilə birmənalı şəkildə bütün dünyada belədir ki, təhsil hər bir insanın həyatının bir parçasıdır. Mən elə peşələr var ki, o peşələrlə bəlkə ömür boyu rastlaşmaram. Amma təhsillə ömür boyu rastlaşmayan insanlar olmadığına görə, yəni təhsil hər kəsin işi olmalıdır. Amma müdaxilə edərək yox, dəstək göstərərək, sizin də dediyiniz kimi vəhdət şəklində, el birliyi şəklində dəstək göstərərək. Çünki burada söhbət fərdlərin evladından getmir. Hə, tamam, mənim evladım mənim üçün necə deyirlər, bir köynək başqalarının evladından yaxın ola bilər. Amma sabahları mənim evladım o sinifdəki digər evladlarla cəmiyyətdə rastlaşacaq. O mənim sinifimdəki, evladımın sinifindəki şagirdlər sabah hansı mövqedə olacaqlarını mən bilmirəm ki. Bəlkə onlar hansısa bir dövlət məmuru olacaqlar, millət vəkili olacaqlar, nə bilim, hansısa bir hüquq mühafizə orqanlarında işləyəcəklər. Ona görə mənim üçün nə qədər öz evladım vacibdirsə, onlar da vacibdir ki, sabah mənim evladım bu instansiyalara işi düşəndə deyinmək və yaxud da ki, orada hər hansı bir münasibət quranda yaxşı insanlarla münasibət qurmuş olsun. Yəni ona görə təkcə biz burada yenə də fərdi şəkildə yanaşmamalıyıq. Bura holistik, bütöv şəkildə yanaşmalıyıq ki, mənim evladım və onun sinifi və sonra onun məktəbi. Yəni onu getdikcə biz böyütməliyik ki, biz onda evladımız da hiss eləsin ki, mən cəmiyyətdən təcrid olunmuş bir fərd deyiləm. Mən cəmiyyətin bir parçasıyam. Cəmiyyət bir necə deyim, puzzledırsa, o puzzle mənsiz tamam olmur, o yarımçıq qalır. Mən də o puzzle tamamlayan bir üzvəm. Yəni bu şəkildə valideynlər də, məktəb də, evladlarımız da bunu belə görməlidirlər. Bayaq dediyiniz nümunə nə gözəl nümunə idi. Rəqsanə xanım, saçını diş həkiminə getməyə, onu görmə. Görün nə qədər faydaları var onun. Uşaqlar həm nəsə öyrənirlər, həm bilirlər ki, mən bu işi istəyirəmsə, indi istəyirəm, yoxsa yox, yerində görə bilirlər. Valideynlər daxil olar prosesə, daha asanlaşdırırlar. Belə bir söz var idi, çox xoşuma gəldi ki, bəs məktəbi cəmiyyətdən ayrı, izolyasiya olunmuş kimi təsəvvür eləməli deyilik. Məktəb elə həyatın özüdür.
həyata hazırlamır. Elə həyatın özüdür, içindən keçməlidir. Onun bir hissəsi olmalıdır. Digər tərəfdən də onu yaxşı dediniz ki, mənim övladım məsələn həkimdirsə, sabah sizin övladınızdan qonşu olacaq. Heç bəlkə vəkil də deyil. Vəkil olsa da gözəl. Heç bəlkə deyil, sıradan işsiz, fəhlə bir adamdır. Bəli. Sənin yaxşı xarakterdə, gözəl bir fəhlə qonşun olması pis bir şeydir. Bundan qəşəng bir şey var. Belə getdikcə özümüzə fokuslamışıq deyə belə o kobud bir şəkildə burnumuzun ucundan qırağını görə bilmirik. Hamısı bir yerdə yaxşı olsa, yəni bir-birindən əlaqəli olsa, mənə gəlir ki, daha az stres olar və daha gözəl bir cəmiyyət qurmuş olarıq. Təşəkkür edirəm buna da aydınlıq gətirdiyinizə görə. Rəqsanə xanım, son zamanlar müzakirə olunan müəllimlərin saat 6-ya kimi məktəbdə qalması məsələsinə münasibətinizi bilmək istəyirəm. Qalsınlarmı müəllimlər? Təşəkkür eləyirəm. Yəni müəllimlər məni atəşə tutmasınlar. Az çox beynəlxalq təcrübələrim var. Dediyim kimi özüm də xaricdə oxuduğuma görə bunları bu təcrübələrə sahib olduğum üçün, yəni ümumi yaxşı təcrübələrdən danışmaq istəyirəm ki, əslində müəllimin məktəbdə qalmasının üstünlükləri nələrdir? Müəllim dərs saatlarından sonra yaxşı planlaşdırma apara bilər. Müəllim niyə məktəbin yükünü evə aparmalıdır ki? Evdə zaten onun kifayət qədər yükü var, kifayət qədər qayğıları var və həmin qayğıları məktəb saatından sonra tamamilə beyni sakit şəkildə, düzdür, müəllimlik 24/7 bir peşədir, sözsüz ki. Onu başqa peşələrlə müqayisə etmək çətindir. Müəllim evdə də görsən ki, yemək bişirdiyi yerdə də bir də görsən ki, sinifdəki hansısa bir məsələni düşünür və yaxud da ki, imtahanı düşünür və s. Amma yenə də tam necə deyim sizə, bu dəftər, plan işlərini evə aparmamaqdan ötürü məktəbdə bu işlərin görülməsi müəllim üçün çox faydalıdır. Eyni zamanda həmin anda hansısa bir sualı ola bilər, digər həmkarlarla oturub müzakirə eləyə bilərlər. Nə bilim, hansısa bir tədbirə hazırlaşmaq üçün orada bir vaxtları olur. Çünki elə olmayanda müəllim dərsini deyir, qaçır, gedir evə və orada da bir necə deyim, qırıqlıq əmələ gəlir ki, müəllim hazırlaşmaqdan, hansısa bir tədbirə hazır. Çünki təkcə tədris prosesi sinifdən ibarət deyil də. Biz səhərdən onu qeyd edirik ki, bütövlükdə bu təlim, tərbiyə, təhsil, bunlar hamısı vəhdət şəklində olmalıdır. Bu tərəfi çox gözəldir ki, belə bir şey olsun. Amma reallığımız var bizim. Yəni bunu nə vaxt deyək ki, o inkişaf etmiş ölkələrdə, mənim gördüyüm ölkələrdə, o məktəblərdə o təcrübələr var. Onlar buna necə nail ola bilər? Azərbaycanda da var əslində. Özəl məktəblərdə bu şərait var. Müəllimin özünün konkret otağı olmalıdır. Tutaq ki, ümumi müəllimlər otağında oturub, o səsin küyün içərisində müəllim nə qədər keyfiyyətli planlaşdırma apara bilər, nə qədər deyək ki, şagirdlərə rəylərin verilməsinə fikrini cəmləşdirə bilər. Çünki sən burada nə isə etmək istəyəndə, orada istənilən halda müəllimlər də nə isə müzakirə eləyəcəklər, sən də bir növ fikrin orada qalacaq. Bu digər məsələ. Sonra burada əlbəttə ki, maddi cəhətdən stimullaşdırma məsələsi də var. Yəni müəllimin maaşının kifayət qədər olması ki, o müəllimin artıq fikri başqa yerdə qalmasın. Çünki müəllim də ailə başçısıdır. Müəllim də övladlarının gələcəyini üçün planlar qurur. Onun da hansısa bir maddi xərcləri var və s. Bunlar olduqdan sonra müəllimə bunu etmək olar ki, yəni müəllim sadəcə orada vaxt itkisi üçün adı var ki, 8-dən 6-ya qədər müəllim məktəbdə oturmalıdır. Bəs bunun kəmiyyəti var ki, otuzdurdum mən onu 8 saat məktəbdə. Bəs bunun keyfiyyəti. Sonra burada digər müəllimin qidalanma məsələsi var. İçərisində müəyyən xəstəliyi olan müəllimlər var. Onların qidalanması üçün bu çox vacibdir ki, məktəb o qidanı təmin edəcəkmi? Sonra digər bir məsələ var ki, hal-hazırda xüsusilə də Bakı şəhərində ictimai nəqliyyatı hamımız bilirik və yaxud da ki, ümumi nəqliyyatı hamımız bilirik. Müəllim saat 6-da işdən çıxan müəllim o nəqliyyata əlavələr nə qədər olacaq ki, o nəqliyyatın sıxlığı daha da artacaq və müəllim evə gedib saat neçədə çatacaq və evə o saatda çatan müəllim, evin qayğıları olan müəllim, onu sabahlarım məktəbə hansı huzurla qayıdacaq, hansı rahatlıqla qayıdıb keyfiyyətli dərs təşkil edəcək. Çünki hansısa beynəlxalq təcrübəni gətirməzdən qabaq onun bir altyapısına bir baxmaq lazımdır ki, mənim sistemim buna nə qədər hazırdır və yaxud da ki 100% hazır olmaq təbii ki mümkün deyil. Təbii indi də mərhələli şəkildə etmək istəyirlər. Amma yenə də bu mərhələli şəkildə olsa da belə yenə də müəyyən bir altyapıya baxıb 1 ildən sonra, 2 ildən sonra bunu tətbiq edib bunun sonucları, nəticələri nə olacaq, onu qabaqcadan ölçüb biçmək lazımdır. Aydındır, Rəqsanə xanım. Mənə gəlir ki, bütün bu dedikləriniz
nəzərə alınsa, bu qərar hələ bir neçə ildə gözləməsi lazımdır. Ən azından stolların vəziyyətini bir məktəb, o sərtlikdə solda insan skalyuz alacaq da, yəni olar axıra kimi. Çox sağ olun Rəqsanə xanım. Buradan bütün təhsil iştirakçılarına, müəllimlərə, tələbələrə, təhsil sistemi idarəçilərinə demək istədiyiniz xüsusi bir söz varmı? Biraz bilirsiniz, bu böyük məsuliyyət olar mən kütləvi şəkildə belə bir çağırış etsəm, amma yenə də bir söz deyim ki, yenə də bayaq dediyimi bir də təkrarlayıram ki, təhsil niyə görə vacibdir? Niyə görə hər kəs başa çıxdı, çıxmadı, təhsili müzakirə eləyir? Çünki hamımızın həyatından təhsil keçir və hamımızı formalaşdıran və biz də evladımızı kiçik yaşından düşünün ki, bir plastilindir və müəllimin əlinə veririk ki, al bu plastilinə və yaxud da ki, gil deyək, necə ki, dulusçunun əlinə veririk ki, məsələn, bundan gözəl bir qab düzəlt. Biz gözləyirik ki, bundan gözəl bir qab düzəltsin, bundan gözəl bir şəxsiyyət formalaşdırsın. Amma bunu tək müəllimin çiyninə atmaq da biraz haqsızlıq olur. Çünki müəllim də dediyim kimi sosial varlıqdır, emosional varlıqdır. Müəllimin də özünün ona kifayət qədər güclü dəstək olmaq lazımdır ki, müəllim də bunların öhdəsindən gələ bilsin, hər tərəfli dəstək olmaq lazımdır və bunu istər məktəb idarəçilərinə səslənirəm, istər valideynlərə, ümumilikdə cəmiyyətə səslənirəm ki, müəllimi xor görməyək. Mən bizli dil danışmağı daha çox sevirəm. Çünki ustadına kəm baxanın gözünə qan damar deyib bizim böyüklərimiz. Bu sözün həqiqi mənasında da belədir. Bəli, biz dünyanın inkişaf etmiş ölkələrindən gözəl təcrübələri ölkəmizə gətirməliyik. Amma biz elə təcrübələri gətirməliyik ki, necə deyərlər, başqasının ayaqqabısını geyinib öz yerişimizi də itirməyək. Öz yerişimizlə, öz duruşumuzla, öz mentalitet pis bir şey deyil. Öz mentalitetimizi qoruyaraq, niyə Yapon öz mentalitetini qoruya bilir? Niyə Finlandiyalı öz mentalitetini qoruya bilir? Mən niyə qoruya bilməyim? Mən də qoruyum, amma eyni zamanda o gözəl bir şeyləri gətirim. Və müəllimlərə də səslənirəm ki, dəyərli müəllimlər, sizin elə bir peşəniz var ki, bilmirəm, bunu biraz qoy deyim ki, əslində Allah peşəsidir müəllimlik peşəsi. Çünki insan dünyaya ilk gələndə ona bəzi şeyləri Allah öyrədir. Tutaq ki, uşağın öz valideynlərini qoxu ilə tanımasını, uşağın ananın südünü əmməsini, bunu Allah öyrədir. Ana ona öyrədə bilməz. İməkləməsini, ağlamasını, gülməsini. Yəni ona görə bu müqəddəs bir peşədir. Sözün həqiqi mənasında bu sıradan elə bir peşə deyil. Və biz bugün elə bir dövrdə yaşayırıq ki, bizim şagirdlərimiz keçmiş dövrdə müəllimdən bir addım öndə idisə, indi 10 addım öndədir. Çünki müasir texnologiyalar var, müasir yəni özümüz də hamımız görürük ki, hansı yeniliklər olur. Demək olar hər gün yeniliklər baş verir və o gənclər, o şagirdlər o yenilikləri daha tez öyrənirlər. Şagirddən öyrənmək ayıb deyil. Tələbədən öyrənmək ayıb deyil. Mən tələbələrimdən də öyrənmişəm yeri gələndə. Birlikdə müzakirə etmişik, soruşmuşam da. Yəni ona görə müəllimlər öyrənməni özlərinə ömürlük, müəllimlik peşəsi kimi öyrənməni özlərinə ömürlük bir, necə deyim, amal etsinlər. Hətta təqaüdə çıxdıqdan sonra da belə son olaraq bir təcrübəmi paylaşım. Deməli 98-ci ildə bir təqaüd proqramı qazanmışdım. Fransanın Nitsa Antropolis Universitetində bir aylıq təcrübə mübadiləsi keçdim Azərbaycandan 8 müəllimlə birlikdə. Bizi universitetdə, təbii ki, universitetdə keçirdik əsas dərslərimizi, siniflərə aparırdılar və s. Axşam vaxtı bir dəfə apardılar bizi bir böyüklərin ingilis dili öyrənmə kursuna. Mən də düşünürdüm ki, burada böyüklər deyəndə yəqin ki, maksimum 40-45 yaş olacaq da böyük. Getdim, gördüm ki, 92 yaşında bir Jacques adlı bir Fransa vətəndaşı ingiliscə öyrənir. Mən də biraz sadəlövhcəsinə soruşdum ki, Jacques, sən nə ilə lazımdır ingilis dili? Axı fransız dili ilə də sən dünyanı gəzə bilərsən. Azdan çoxdan bu dildə danışılır dünyanın müxtəlif yerlərində. Dedi, çünki mən həyat boyu nəyisə yeni şey öyrənmək, təbii ki, mən fransız dili bilmirəm, bunu ingilis dilində danışıram. Həyat boyu yeni bir şeylər öyrənmək mənim amalımdır. Və indi də hiss edirəm ki, mən yeni bir şey öyrənim. Bu da ingilis dili çıxdı qarşıma və özümə məqsəd qoydum ki, ingilis dilini öyrənim. 92 yaşında. Halbuki biz düşünərik ki, 92 yaşında sənin ingilis dili nəyinə lazımdır? Necə ki, mən biraz cahilcə belə düşünmüşdüm. Yəni ona görə öyrənmənin yaşı yoxdur və müəllim üçün ümumiyyətlə öyrənmənin hüdudu olmamalıdır. Dəyərli həmkarlarım, öyrənin, hər zaman öyrənin ki, güclü olasınız. Çox sağ olun Rəqsanə xanım. Siz sağ olun. Sizinlə söhbət eləmək çox zövqlü idi. Minnətdaram ki, gəldiniz. Daha bir Edospektdə təhsil podkastının buraxılışının sonuna gəlib çatdıq.
bu gün ərsəyə gəlməsində bizə dəstək olan Dəstəkçi İcma Mərkəzinə xüsusi təşəkkürlərimizi bildiririk. Bizə qoşulduğunuz üçün, sona qədər dinlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Hələlik növbəti verişlərə qədər.